Bəqləşə Baku City Hospitalın sponsorluğu ilə baxırsınız. Hamınızı xoş gördük əziz həmkarlar. Bugünkü söhbətimiz COVID-19 infeksiyası ilə əsas əlaqəli olan intensiv xəstələri haqqında olacaq. Yəni bu xəstəliklər zamanı diaqnostik yanaşmalar və müalicə prinsiplərini müəyyən qədər də olsa çalışacağıq əhatə eləyək. Və bildiyiniz qədər intersial ağciyər xəstəlikləri aktual bir mövzudur pulmonologiyada, eyni zamanda internal təbabəbdə və bundan heç də az aktual olmayan bu gün dünyada çox bir dramatiklik yaradan COVID-19 infeksiyası hamınız bildiyiniz kimi və bu infeksiya olurcan intersial ağciyər xəstəliyinin kurasiyası necə olmalıdı? Bu xəstəliklər zaman diaqnostik yanaşmalar, müalicə prinsipləri, vaksinasiya prinsipləri o onlar mı belə xəstələrə vaksinasiyanın aparılması ya mümkünsüz? Bu suallara təbii ki, bu mühazirəmiz ərzində, vebinarımız ərzində cavab verməyə çalışacağıq. Və qeyd eləmək istəyirəm ki, bu dünyada COVID-19 ilə bağlı hələ də SOS problemi yaşanır, yəni çox aktual, ciddi mövzudur. Və bu viral infeksiyanın Aktual mövzulardan biri məhz bundan ibarətdir. Bax, intersial ağciyər xəstəliyi, tutaq ki, sarkoidoz olsun, ya intersial digər ağciyər xəstəliyi, birləşmiş toxuma xəstəliklərin assosiasiyası olan hipersensitiv pnyumonit, idiopatik ə, ə, belə deyək, intersial ağciyər xəstəliklər qrupu olan pasiyentə COVID-19 infeksiyası qoşulursa Bu infeksiya səbəb ola bilərmi intersial xəstəliyin kəskinləşməsinə? Tutaq ki, idiakop idiopatik pulmonar fibrozun kəskinləşməsinə. Bax bu suallara çalışacağıq bu gün biz əhatəli cavab verək və bu intersial ağciyər xəstəlikləri üçün əsas mövzulardan biri təbii ki, diaqnostik yanaşmalardır. Necə olmalı diaqnostik yanaşma bu patientlərdə? Müalicə necə başlamalı? Onlar mı belə xəstələrə immunsupressiv terapiya ilə aparılması, ya anti-fibrotic terapiya ilə aparılması, fibroz əleyhinə terapiyanın aparılması? Və təbii ki, əsas anlamımız bundan ibarət olacaqdı ki, bu xəstələrə COVID-19 infeksiyasının təsiri necə olur və belə xəstələrin kurasiyası, müalicəsi necə aparılmalıdır? Bax bu suallara cavab verəcəyik məhz bu vebinarımız ərzində. Və xospitallaşdırılmış COVID-19 xəstələri hansılarinkə ki, intersial ağciyər xəstəliyi vardı? Nəticələrə əgər nəzər salsaq, kifayət qədər xəstələr qrupu müşahidə olunub. Yəni xəstə COVID-19-la 322 xəstə olub və intersial ağciyər epizodu olmuyor bu patientlərdə. Digərləri intersial ağciyər xəstəsidir və 161 xəstə yoluxlu COVID-19 infeksiyasına. Baxın görün, fikir verirsinizsə əgər Kifayət qədər yüksəldi nə ölüm riski o patientlərdə ki, intersitsial ağciyər xəstəliyi vardı. Yəni nədən problem yarandı bizə üçün? Biz eyni zamanda bir başqunun affektinə deyil, iki başqunun affektinə məruz qaldıq bir anlamda. Baxın görün, əgər xəstə sadəcə COVID olarsa COVID-dən gələn belə ağciyər təsiri var. Bir də ki, əvvəlcədən intersial problemi olan və hardasa ağciyərin funksional tutumu aşağı olan, ağciyərin funksional qabiliyyəti və arxitekturası dəyişmiş, funksional qabiliyyəti enmiş, belə compliance-ı enmiş patientlərə COVID gələrkən bunun üzərinə problem daha dramatik olacaqdı. Bu səbəbdən də təbii ki, belə patientlər daha çox tənəffəsi epizodu qarşısında qalacaq daha çox tənəffüs çatılmazlığı e, manifestasiyona olacaq. Belə xəstələrdə və təbii ki, intensiv terapiya blokuna hospitallaşdırılma sonradan respirator distress və digər ağrılışmaların inkişafı səbəbindən belə xəstələrdə ölüm halları bir dəfə yarım yüksəkdir adi COVID-19 xəstələrinə müqayisədə. Ona görə təbii ki, biz çox diqqətli olmalıyıq belə xəstələrin kurasiyası zamanı. Ümumiyyətlə COVID-19 infeksiyasının intersial xəstəliyi olan pasiyentlərə təsiri və bu ölüm göstəricilərinə təsiri. Digər bir tədqiqatdan alınan nəticə bu da tamamilə fərqli bir nəticə vermişdir. Bu intersial xəstəliyi olmayan 13% öldü, intersial xəstəliyi olan 33% kifayət qədər yüksək rəqəmdir ölüm faizləri müqayisədə. Ona görə də hər halda biz deməliyik ki, o xəstəlik ki, intersial ağciyər xəstəliyidir, COVID 19 infeksiya üçün böyük riskli ölüm üçün bu pasiyentlər qrupu. Yəni çox ağır xəstəliyi bel manifestasiyonu qarşısında qalacaqlar. İntervizial ağciyər xəstələri COVID olarkən eyni zamanda bu xəstələr qrupunda ölüm riski kifayət qədər yüksələcək. Və gördüyünüz kimi xəstələrdə yaş nə qədər artarsa, ölüm riski bir qədər də yüksələcək. Təbii ki, bu COVID-19 xəstələrində də eyni Biz hep, e, halları müşahidə edirik. Xəstənin yaşı artıqca ölüm halları artır və eyni zamanda biz bunu intersial ağciyər xəstəsi olan patientlərimizdə müşahidə etmiş oluruq. Təbii ki, burada çoxlu müxtəlifliklər var. Yəni risk profilləri qiymətləndirilərkən biz intersial ağciyər xəstələrinin belə deyə tamamilə müxtəlifliyini duyuruq. Yəni biz yaşa görə, yəni daha çox cəvan yaşlar olan intersistial ağciyər xəstələri var. Yaşlı qrupda olan əsasən IPF, yəni idiopatik pulmonar fibroz olan pasiyentdə daha çox yaş, yaşlı insanların, yaşı 60-dan yuxarı olan insanların problemidir. Yəni təbii ki, burada eyni zamanda gender fərqi olmalıdır. Kamarbitlərin eyni zamanda intersistial ağciyər xəstəliklərinə təsiri, xəstəliyin özünün ağırlıq gedişi, immunsupressiv terapiya və Antifibrotik terapiyanın təsirindən alınan müxtəlifliklər var burada. Yəni hər xəstənin tutaq ki, ya immunsupressiv terapiyə ya da ki antifibrotik terapiyə eyni cavabı mümkünsüzdür. O səbəbdən də çox müxtəlifdir məs bu intersial ağciyər xəstəliklər qrupu və burada yenə də biz risk faktorlarını araşdırdıq, ölüm hallarına səbəb olan COVID-19 infeksiyası olanda və nələri müşahidə edirik? 19 30 günlük ölüm göstəriciləri. İnterstisial ağciyər xəstəliyi olub, amma IPF olmayan, yəni fibrotik olmayan, idiopatik, eee, fibroz, palmalar fibroz olmayan patientlərdə 19% olub 30 günlük ölüm müşahidəsi. Amma idiatik pulmonar fibroz olan patientlə, yəni daha çox ağır xəstələr qrupudur. Bu çünki orada bildiyiniz kimi daha çox fibroz geriyə dönməyən Mualijə artıq affektin təsirini itirmiş morfoloji dəyişikliklər var, fibroz dəyişikliklər var və bu fibroz səbəbindən daha çox ağciyər compliance-ının enməsi, funksional göstəricilərin çox aşağı düşməsi səbəbindən və ağciyərin funksional statusunun azalması səbəbindən belə xəstələrdə COVID-19 olurkən ölüm halları 35% -ə qədər yüksələcək. Yəni 19 və təxminən 2 dəfəyə yaxın ölüm hallarının yüksəlməsi müşahidə olunur, əgər IPF xəstəsində COVID-19 infeksiyası olursa. Yenə də risk faktorlarının araşdırılması bizə nələri verdi? Burada həm fərqlər üzərində dayansaq, kifayət qədər yüksək fərqlər var. Daha çox ölen insanlar yəni kişi cinsinə məxsusdur. Yaşla bağlı problemlər var. Təbii ki, bu da çox aktual məsələdir. Yaşlı insanlarda daha çox ölüm halları olacaq. İdiyopatik e, intersial ağciyər xəstəliyi, yəni fibrotik və ya qeyri-fibrotik olursa, burada da fərqlər var. Ölüm halları daha çox fibrotik e, intersial ağciyər xəstələrində olacaq. Mən keçən e, mühazirələrimdə fibrotik e, progresiv intersial ağciyər xəstələri haqqında xeyli söhbət etdim sizə. Yəni bu e, Kroniki hypersensitive pnimonitlərdir, sistem sklerozu və digər e, belə deyək, birləşdik toxuma ağciyər xəstəliklərinə assosiasiya olan intersial ağciyər xəstəlikləridir. Eyni zamanda sarkoidozun bəzi manifestasiyonlarıdır, ağır manifestasiyonlarıdır və e, fibrotik formada olan generic spesifik intersial pnimoniya bu kimi vəziyyətlər toplu olaraq e, manifestasiyonun bəzi hallarda dəyişir və fibroz Progressiv fibrozlaşan intersial ağciyər hardasa çox yaxınlaşır idiyopatik pulmonar fibroza. Lakin bu heç də idiyopatik pulmonar fibroz deyil, amma ona yaxın bir vəziyyət və hardasa ölüm göstəriciləri haqqında da eee yaxınlıq var belə. Komorbidlərin çox təsiri var burada. Həm hipertensiyanın kardiovaskulyar, e, kanserin təsiri var. Eyni zamanda pulmonar hipertensiyası olan insanlarda ölüm riski yüksələcəyidir. Və təbii ki, ağciyər funksional statusunun çox böyük əhəmiyyəti vardı və əgər xəstəmiz dəstək üçün oksigen terapiyasına mütəcəllidirsə, ev şəraitində belə insanlarda da ölüm halları yüksək olacaqdı. Baxdığınız kimi, mən bu yeni bir slaytla bunu sizə təqdim edirəm və kifayət qədər fərqli nəticələr əldə etmiş olduq biz məs bu ə di müxtəlif risk faktorlarının qiymətləndirilməsində bu ekspert e, belə deyək, rəylərinə əsaslanmış bir slaytdirsizə təqdim olunur. Yəni xəstədə olan nəticə, sonuçlar, nəticələr COVID-19 və e, intersial ağciyər xəstəsi olan xəstələrin belə deyək, toplu olaraq e, müzakirəsi və sonunda nelərə bazalanmalıyıq? E, e, yəni bu yaş, cins, gender e, əsas, yəni cins kamorbid vəziyyətlərin ə, aşılanması çox vacib məsələlərdəndir. Ağciyərin funksional qabiliyyətinin yoxlanması əsas risk faktorlarından biridir. Məsələn, ağciyərin funksional statusu nə qədər aşağıdırsa, COVID-19 olduğu zaman belə xəstələrdə ölüm halları çox yüksələcəkdir. Və ə, təbii ki, ə, bu yerdə kroniki respirator çatmazlığın daha çox kəskinləşməsi mümkündür və əvvəlcədən intersial ağciyər xəstəliyi olub və müalicə alan pasiyentlərdə təbii ki, bunlar heçdən nə yaşdan, nə də cinsdən aslı olmayaraq e, e, eyni zamanda müstəqil risk faktorlarıdır. Yəni əvvəlcədən intersial ağciyər xəstəliyi var idi, ağciyər fonu var idi və E, eyni zamanda immun supresiv və ya digər terapiyaları alırdılar. Məs bu ikisinin birgə təsiri nə aslıdır, cinsdən nə də yaşdan. Bunlar hər ikisi xəstələr üçün yüksək risk faktoru idi o yerdəki COVID-19 infeksiyası qoşularsa intersial ağciyər xəstəliyinə. Yeni bir e, son ayların bir tədqiqatını sizə təqdim edirəm. EOSlar Bu Avropa Birliyi ndə aparılan tədqiqatın nəticələridir. Geniş bir ə, tədqiqatdır və sistemiklə radioloji xəstələrdə araşdırmalar aparılıb. O yerdəki COVID-19 infeksiyasına yolxu və təsdiq olunub COVID-19 infeksiyası. Bunlar ə, adətən simptomatik xəstələr olublar, çox simptomatik xəstə olublar. Bunlar adətən hospitallaşdırılıblar, ya hospitallaşdırılıblar və ya subsplallaşma olmayan intersial ağız yar xəstələri olub və? və təbii ki, bunlar çox pis nəticələrlə xarakterizə olunub. Bu yerdəki sistemik erdemial pasiyentdə COVID-19 infeksiyası qoşulmuşdur. Çox kötü nəticələrlə xarakterizə olunub belə xəstələr. Ona görə bu sirkaydoz və COVID-19 infeksiyası olan pasiyentdir. Fikir verirsinizsə, e, burada Həm sarkoidoza dair olan problemlər yaşanır, pasiyentimizdə eyni zamanda yeni yaranan ə, buzlu cam mənzərəsi ə, fikir verirsinizsə, təbii ki 2 ay sonra müəyyən qədər konsolidasiyonçu var sağ ağciyərdə, müəyyən qədər ölçülərin kiçilməsi, amma orada traksiyon bronxektazların yaranması, yəni artıq bərkimələrin getməsi və sair bu kimi hallar izlənilir. Amma yenə də olsun ki, xəstədən nə saxlanılır? buzlu cam saxlanılır. Yəni buzlu camın qalması, yəni bu aylar bəlkə də illər olacaqdı biz bunu müşahidə edəcəyik və təbii ki, sonradan yəqin ki, ya biopsi materiallarının ya nə isə bir digər bir histoloji öyrənmələr ya viroloji örmənlərmə toxuma səviyyəsində çox güman ki, bizə bəxş edəcəyi nəyi, yeni bir məlumatı ki, bu məs uzun müddət ağciyər toxumasında COVID-19 infeksiyasından sonra buzlu can benzeresinin belə e, stabil persistent olaraq qalması yəqin ki orada persistensiya eliyən COVID-19 virusları ilə bağlı olacaq. Bu gələcəkdə yəqin ki öz sübutunu tapacaq. Yəni dediyim kimi e, gördüyünüz kimi sarkoidozlu xəstələrdə əgər ağciyər fonu var idisə, yəni bu söhbət nədən gedir? Söhbət medial formadan deyil, yəni birinci mərhələdən deyil, daha çox ikinci, üçüncü və 4-cü mərhələdə olan ağciyər sarkoidozundan gedir. Yəni o yerdəki ağciyərin funksional tutumu azalmışdır. Ağciyərdə fibrotik dəyişikliklərin yaranması, traksiyon bronxektazların, nodulyar dəyişikliklərin yaranması, fibrozun və sair bu kimi dəyişikliklərin yaranması bu fond səbəb olacaq COVID-19 infeksiyasının daha ağır manifestasiyona və tənəffüs problemlərinin yaşanmasına xəstələrin intensiv terapiya bloquna hospitalizasiyasına və hardasa ölüm hallarının yüksəlməsində. Və 6 xəstə bizim müşahidədə həyatdan köçmüş, 3 xəstə həyatdan köçmüş, 33% -ə, ə, qədər yüksəlmiş ölüm halları, 6 xəstə isə 6 xəstəçiyə yaşamış, onların hamısı intubasiya olunmuşdur. Və gördüyünüz kimi təbii ki təkcə Sarcodosis deyil, ölüm riski ilə assosiasiya olan eyni zamanda burada qeyd olunur xroniki obstruktiv ağciyər xəstələri, çəkinin yüksək olması və Afrikalı, Amerikalılar. Yəni bu gün Amerikada ölüm göstəriciləri hardasa 400-500 minlərə çatırsa, çox yüksəkdirsə Bunun yəqin ki, çox əksəriyyəti qara, ə, yəni afro-amerikanlar təşkil edəcək bu etnik olaraq çünki onlar daha çox həssasdır COVID-19 infeksiyasına və o o etnik qrupda olan və hispan hispan qrupunda olan insanlar Daha çox həssaslıq Latin Amerikasında əsasən yaşayan Meksikalılar və, və s. bu ölkələrdə COVID-19 ilə əlaqəli məs etnik səbəblərdən yüksək ölüm göstəricilərinin qeyd olunması məs bu problemlərlə bağlıdır və və o yerdəki ağciyər funksiyasının ənməsi var. O yerdə təbii ki biz daha acınacaqlı nəticələrlə üzləşə bilərik. O yerdəki sarkoidoza qoşulmuşdu COVID-19 infeksiyası. Bu idiopatik pulmonal fibrozisi olan pasiyentdir. Bu adətən ölüm göstəriciləri çox yüksəkdir belə xəstələrdə və assosiasiya olunan risk faktorlarına nələr daxildir? Xəstələrin yaşı daha çox yaşlı patientlər, daha çox kişi cinsinə məxsul olan yanaşı kardiovaskulyar problemlərin yaşanması Və təbii ki, müşahidələr göstərdi ki, heç də antifibrotik dərmanlar xəstəliyin sonuçlarına təsir etmir. Yəni nəticələr dəyişməz qalır, bəlkə də yaxşılaşa bilər. Yəni bu gün düşünək ki, biz COVID-19 infeksiyası zamanı IPF xəstəsinə apardığımız antifibrotik dərmanlar, xüsusilə pirfenidon və nintedanib preparatını dayandırıq. Onların qəbulu bu doğru seçim deyil. Preparatlar davam edilməlidir və düşünülən bu daha yaxşı nəticələrə gətirib çıxaracaq. Nəinki bizim preparatları dayandırmağımız, o cümlədən belə xəstələrdə əgər COVID-19 infeksiyası qoşulursa, problemə IPF xəstələrində xəstəliyin kəskinləşməsi baş verəcəkdir və baş verilsə xəstəliyin kəskinləşməsi ən azından yaxın 3 ayda belə xəstələrin 40-50% həyatdan köçəcəyidir. Siz bilirsiniz ki, bu gün IPF üçün əsas Prognostik qiymətləndirmə məsəc kəskinləşmələr üzərindən aparılır və bu kəskinləşmə əgər baş verilsə, IPF xəstəsinin son illərin tədqiqatının nəticələrinə məsələ söylüyorum. O zaman yaxın 3 ay ərzində bu xəstələrin 40-50%ə qədər həyatdan köçürlər. Bu çox yüksək göstəricidir. Ona görə də belə xəstələrdə təbii ki, bu səbəbdən məsələ orta ömür 2 il ətrafındadır. Və bütün respirator infeksiyalar olduğu kimi, eyni zamanda COVID-19 da IPF-in kəskinləşmə səbəbi olacaqdır. Və belə hallarda təbii ki, bizim e, belə çətinliyimiz yarana bilər. Yəni biz e, COVID-19 ilə bağlı pnevmoniya və IPF-nə bağlı yaranan kəskinləşmə, yəni buzlu şüşə mənzərəsi adətən bu görüntü olaraq radioloji appearance-ı olaraq bizə diqqət çəlb eləyəcək. O səbəbdən məs pnevmoniya COVID-lə bağlı və Digər məqam, ə, belə deyək, IPF-in kəskinləşməsi. İkisinin arasında diferensiasiya aparmaq vacibdir. Təbii ki, biz yə, müraciət edəcəyik bu gün. Yəni COVID-19-un testinə, yəni hətta təkrar da ola bilər bunu 24-48 saat ərzində yenidən təkrarlaya bilərsiz təsdiq etmək üçün. COVID-19 və IPF xəstəsidir. Bu COVID-19-dan qabaq həmən IPF xəstəsidir. Gördüyünüz kimi sol ağciyərdə daha çox burada sistik və hani komik hani var burada. Yəni bal pətəyi deyilən bir e, simptom var. E, retikulyar retikular formation, yəni orada interseptual qalınlaşmalar, retikulyar formation və orta ağır belə abnormallıqlar duyulmaqlardır və COVID-19 infeksiyası olaran xəstədə nə yarandı? Həmen xəstədə Əvvəlki dəyişikliklər yerində qaldı və biraz da hətta e, belə deyək, artma var, proqressivləşmə var. Həmen bu belə deyək, e, bal pətəyi simptomatikasının, rinjeyoloji simptomatikasının, radioloji simptomatikasının güclənməsi var. Bunun fonunda yanaşı olaraq həmen xəstələrdə, demək olar ki, eyni lokalizasiyada, yəni arxa bazal segmentlərdə hər iki tərəfdə COVID-19 infeksiyası ilə bağlı buzulcu cam görüntüləri yarandı və 6 həftə sonra, yəni 1 ay yarım sonra COVID-19 infeksiyasından sonra xəstədə nə baş verdi? Kəskinləşmə. Yəni IPF-in kəskinləşməsi baş verdi. Yəni burada proqressivləşmə sizin nəzərinizə 6 həftəyə demək olar ki, ağciyərdə olan manifestasiya tamamilə, yəni 6-7 bəlkə də 10 dəfələrlə yüksəlmiş və ağciyərdə proqressiv fibrozun artması Bal peteyi elementlərinin artması, sistik dəyişikliklərin artması, eyni zamanda xəstələrdə kəskinləşmə epizodunun yaşanması. Təbii ki, bu çox yaxşı nəticə deyil bizim xəstələr üçün. Digər bir intersial ağciyər xəstəliyi, yəni sistem sklerodermiya ilə assosiasiya olan intersial ağciyər xəstəliyi. Çox belə deyək, bu COVID-19-dan əvvəl çox belə az nəzərə çarpanaq, belə quzlu şüşə görüntüləri görürsünüz orada və bəzən də ret kulyar belə bir septal qalınlaşmalar, digər halda COVID-19 e, infeksiyası zamanına bağlı iki tərəfli konsolidasiya var, iki tərəfdən yaranan belə buzlucam və konsolidasiya, yəni buna halo sayın deyirlər. Mərkəzdə konsolidasiya ətrafda buzlucam, halo, halo sayın yaranması var və 10 həftə bundan sonra, yəni 2 ay yarımndan sonra COVID-19 infeksiyasından sonra ə konsolidasiya itdi, getdi, yoxdur, tamamilə itmiş getmiş. Yəni amma ə, belə götürək, ə, buzlu cam mənzərəsi qalmaqdadır. Yəni bu buzlu cam heç də deyil əlaqəli sistem sklerodermiya ilə, daha çox əlaqəli təbii ki, bizim COVID-19 infeksiyasına yolxan zamanı yaranan məs bu virusla bağlı, viral infeksiya ilə bağlı olan dəyişikliklərimizlə. Və Eurostat yenə də bunun davamı olaraq geniş belə arsendalda aparılan bir sorğudur və bu sorğudan gəlinən nəticələrdir, hesablamalardır və rəporların analizidir və suala sual qoyulub, yəni açıq sual qoyulub Avropa Birliyi ölkələrində eee COVID-19 infeksiyası COVID-19 infeksiyası ayrıca olaraq, yəni progresivləşmə riski ola bilərmi intersial ağciyər xəstələrində? Bax bu sual açıq-açıq qoyulub və ə, bu sual, yəni sistemik gölə deyimlə bağlı intersial ağciyər xəstəsində riskə səbəb ola bilərmi progresivləşmə üçün? Bax bu sual qoyulub və uzunmüddətli müşahidələr təbii ki, ə, lazımdır bizə lazımdır. O səbəbdən ki, biz qiymətləndirək sistemik skleroderma pasiyentdə intersial ağciyər xəstəliyi olursa, bu xəstələrdə xəstəliyin progresivləşməsi üçün COVID-19 infeksiyası ya riskli ya da risk deyilidir. Bu suala hələ ki cavab verilməyib. Bu tədqiqatdan gələn nəticə hələ ki tam sona yetməyib. Ona görə tədqiqatlar hələ də davam edir. Və antifibrotic terapiya necə olmalıdır bu pasiyentlərdə? ə idiopatik pulmalar fibroz olan pasiyent COVID-19 olurkən biz davam etməliyik ya bunu dayandırmalıyıq. Ə, bu vacib məsələlərdən biridir və bu gün sübutlar var ki, kifayət qədər sübutlar var ki, antifibrotik terapiya heç də neqativ nəticələrə gətirib çıxarmır COVID-19 qoşulurkən IPF xəstələrinə. Və ə, Təbii ki, burada hətta bir sıra tədqiqatlardan gələn nəticələr sübut edir ki, xəstələrə daha çox faydalar var, nəinki bunun pis nəticələri olsun xəstələr üçün. Və NICE guidelines dünyada bilirsiz, aparıcı guidelineslərdən biridir, eyni zamanda pulmonologiyada və bu guidelines bu gün tövsiyə edir ki, biz antifibrotik dərmanlarımızı davam etməliyik, COVID-19-un olub-olmamasından asılı olaraq IPV xüsusiyyəti həyatda nə qədər qalırsa, bu terapiya davamlı olmalıdır. Bax bu çox önəmli məsələlərdən biridir. Və Mə təbi əolaraq bəzi hallarda biz antifibrotik dərmanları tətbiq edərkən, yəni müəyyən enzimlərin, əsasən qaraciyər enzimlərinin yüksəlməsi müşahidə edirik. Ona görə vaxtaşırı olaraq bu enzimlərin monitorinqin aparılması Çox önəmli məsələlərdən biridir. İmmunsupressiv terapiya necə olmalıdır belə patientlərdə? Yəni reumatoloji xəstəliklər və COVID-19-un birgə manifestasiyonu zamanı biz immunsupressiv terapiyanı aparmalıyıq ya da dayandırmalıyıq? Bu gün kifayət qədər sübut yoxdur ki, biz immunsupressiv terapiyanı dayandırmalıyıq və heç də immunsupressiv terapiyanın neqativ effektlərə gətirib çıxarması sübut olunmub bu gün həmən bu qrup xəstələrdə. Hətta bəzi məlumatlar sübut edir ki, immun supresiv terapiya aparılarkən məs bu konnektiv e, e, tissue disorder-dan ilici intersial ağciyər xəstələri olan patientlərdə və benefikal effektlər ola bilər. Yəni xəstələrə faydalar ola bilər, nəinki xəstəni müalicəsiz qoymaq və hardasa COVID-19 qoşularkən xəstəliyin daha ağır nəticələrini izləmək bu doğru olmaz. Ona görə müalicənin davam olunması Mən düşünürəm ki, bu gün, yəni ekspertlər də bunu sübut edir, tədqiqatların da nəticələri sübut edir və iyilər belə rekomendasiya edir ki, bu terapiya davam olunmalı. Və ə, hardasa o səbəbdən ki, kəskinləşmələrin qarşısını ala bilər. Bu gün əgər sistemik xəlaydə yərimli xəstədə, tutaq ki, balpətəyi var, fibroz var, buzlu can var, ə, plevral qalınlaşma var, interseptual qalınlaşma var və digər müxtəra Müxtəlif bu arxitektonik olaraq dəyişikliklərin məzpisləşməməsinin qarşısını almağın yeganə yolu düşündüyümüz qədər immunsupressiv terapiyadır və o səbəbdən də biz diqqətli olmalıyıq o yerdə ki, əgər gün ərzində kortikosteroidin dozası 10 milliqramdan fazladırsa və ya rituximab istifadə ediriksə belə xəstələr bilirsiniz, rheumatoid arthritis və sistem sklerodis patientlərdə Yəni monoklonal və belediyə antibodidər kimi CD 20-lərin inhibitoru kimi rituximab, yəni Mabatera deyilən bir preparat geniş istifadə olunur. Ona görə belə preterapiyanın, eee, mən düşünürəm tövsiyə olunmur e, aparılmaması, çünki infeksiya riski həddən artıq yüksəldir. Yəni B hüceyrələrini blok eləyərək infeksiyanın, yəni immunglobulinlərdən məhrum edir və bu səbəbdən də təbii ki bizim ağır manifestasiyamız ola bilər. Ona görə diqqətli olmamız həmişə təbii ki lazımdır. Və ə, xəstələrə hansı tövsiyələrimiz olmalıdır? O yerdə ki biz düşünürük COVID-19-un menecmentin, yəni idarə olunmasın, müalicəsin, telefon konsultasiya, evdə monitorinq, təbii ki biz bütün gigiyenik qaydaların tövsiyəsini etməliyik. Fiziki distansiya və ə, məsələn bu gün tutaq ki xəstiyə mən Planlı olaraq 1 aydan sonra düşünürəm ki, funksional test aparım. Bunu heç də vacib deyil, onu bir 1 ay yox, 3 aydan sonra da aparabilirəm. Amma bəzi hallarda urgent prosedurlar meydana çıxa bilər. Tutark ki, xəstədə meyən ağrılaşmalar yaranıb, qanaxtma yaranıb falan, ağciyər qanaxtması. Belə təbii ki, bunların tədbirin aparmalıyam, amma planlı şəkildə belə aparılan, belə elektiv şəkildə belə deyək, non urgent, elektiv şəkildə aparılan Bütün tədbirləri siz e, reschedule, yəni vaxtını dəyişə bilərsiniz və e, müəyyən müddətdən sonra, yəni bu gərginlik aradan qalxırkən ya müəyyən mənada vaxt gözləyib bunu yerinə yetirmək olar. Çünki bu yəni kanser praktikası deyil, digər ağır hallar deyil, o səbəbdən də düşünürəm ki, burada bizim uzadacağımız və itirəcəyimiz bir şey olmayacaq. Ümumiyyətlə terapiya davam edilməlidir və təbii ki mütləq olaraq bütün hadisələrin qiymətləndirilməsi şəraitində və bunun davamı olaraq hansı müayinə üsulları yerinə yetirilə bilər bu hallarda vacib olmayan bütün müayinə üsulları yubatmaq lazımdır kənarlaşdırmaq yəni yalnız o hallarda bronkoskopiya və pulmonar faksion yəni ağciyər funksional testinin i yerinə yetirməyə var ki, həqiqətən də bunlara ehtiyacı vardı. Yəni tutaq ki, ağciyər qanağıması var, tutaq ki, atelektaz yaranı bilinməyən səbəbdən ağciyərdə tamamilə bir ağciyərin atelektazı, yəni tənəfəssizlik və sair və sair. Bu halda təbii ki, bronqoskopiyanın aparılması məsləhətdir. Yəni, tutaq ki, hər hansı bir təxirə salınmaz bir tədbir yerinə yetirilməlidir. Bundan öncə ağciyərin funksiyası yoxlanılmalıdır. Təbii ki, bunlara getmək lazımdır. Və müalicə prinsipləri nəyi əhatə etməlidir? Yalnız təbii ki, o müalicə seçimin edilməli ki, xəstə üçün vacibdir. Bunu aparmalıyıq və mütləq olaraq bu yaranan əlavə arzu olunmayan hallar və preparatın effektivliyin, yan effektinin qiymətləndirilməsinin monitorinqi mütləq qaydada aparılmalıdır. A baza xəstəliklərinin müalicəsi, yəni o yerdəki kamorbidlər, yəni baza təbii ki, aparılır, amma yanaşı kamorbid problemləri də nəzərə almaqla bütün hallarda biz e, onu nəzərə almalıyıq ki, bizim nəticələrimiz pisləşə bilər əgər biz yüksək dozada kortikosteroid dər tətbiqi ediriksə məsəl bu COVID-19 pandemiyası zamanı infeksiya qoşulmuş intersial ağciyər xəstələrində. Ona görə düşündüyümüz qədər kortikosteroid hormonlarının az dozasının tətbiqi daha yaxşı benefitlər verir patientlərimizə nəinki Yüksək dozalar hansı ki həmişə acı nəticələr, yəni infeksion riskin artması, xəstəliyin qeyri-invaziv formadan invaziv formaya keçməsi, əlavə opportunistik infeksiyaların yaranması və bundan da xəstənin həyatdan köçməsi mümkün ola bilər. Və bu ə, digər bir vacib məqamlardan biridir. Viral respirator distress sindrom, kəskin və ə, xəstələrimizdə ə <laughs> intersial ağciyər xəstəliyi əvvəlcədən olmuş və olmayan patientlərdir. P pulmonar fibroz bildiyiniz kimi 2003-cü ildə hətta müşahidə olunub SAS infeksiyasından sonra Çaynada, bilirsiniz ki, bu bir bir bir, bir əyalətində, bir şəhərində bu müşahidə olundu. Çox yüksək də ölüm göstəriciləri ilə xarakterizə olundu. Belə xəstələrdə ritkulyasa da ola bilər, traksiyon bronkektaziyalarla eyni zamanda progressiv fibroz ama çox nadir hallarda müşahid olundu. E, yəni bildiyimiz qədər bu o, o, bizim adi o fibroz patientlərimizdən biraz fərqli olan patientlər qrupudur. E, və e, benefidtlər oldu, hətta o dövrdə aparılmış immunmodulyator terapiyadan fibrogenizin qarşısının alınmasında müəyyən qədər belədir, faydalar əldə olundu belə xəstələrdə. Və ikinci nümunə bu quş qripi ilə bağlı, ə, bu zaman yaşayanlardan quş qripindən sonra, yəni quş qripindən yoluxmuş insanların yaşayırsa 25%-nda ARDS-nə bağlı restriktiv ağciyər xəstəliyi yarandı və etiologiyadan heç aslı olmadı. Yəni bu xəstələrin əksəriyyətində əgər yaşayırsa Respirator distress və orada restriktiv ağciyər patologiyasının yaranması çox müəyyən məsələlərdən biridir. Və belə xəstələrdə təbii ki, ARDS olurkən 15-dən 50%-ə qədəm belə difüziya qabiliyyətinin azalması, hansı ki, COVID-19 infeksiyasından sonra hətta 3 aya qədər davam edə bilər. Mən düşünmürəm bu 3 aya bərpa olunacaq, hətta bəlkə də 1 ilə qədər difuziya qabiliyyətinin bərpası çəkə bilər ya da bərpası olmayacaq. Belə xəstələr də, yəni elə xəstələr var ki, bu gün COVID-19 infeksiyasından sonra ayırdayılsa belə massiv fibroz və bu səbəbdən də həm difuzion qabiliyyətinin azalması, həm pulmonar funksiyanın azalması, həm massiv fibroz dəyişikliklərinin olması xəstələrimizi tam hərəkətsiz etmiş və oksigendən asılı vəziyyətdə. Və bu gün belə yaşayan çoxlu sayda insanlarımız var. Mən bu haqqda dünən də danışığımızda qeyd elədim və bu gün davamı olaraq bir daha bunu qeyd eləyirəm. Bu əvvəlcədən ə, in, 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 belə deyək, intersial ağciyər xəstəliyi olmayan COVID-19 xəstəsidir. Və 8 həftə sonra belə deyək, COVID-dən sonra biz nəyi müşahidə edirik? Yəni bu əvvəlcədən belə deyək, olan intersial ağciyər xəstəliyi idi və ya COVID-19 ilə bağlı yaranan intersial ağciyər. Ona görə hər halda biz diaqnostik çətinliklər qarşısında mütləq qaydada qalmalıyıq. Mütləq qaydada diferensiasiya eləmək lazımdır bu. Əvvəlcədən gələn intersial ağciyər xəstəliyinin nəticələridir və ya tutaq ki, var idi amma biz bilmədik, biz yaman nəyi gördük biz bu? COVID-19 olan pasiyenti gördük amma bilmirdik öncədən bunda intersial ağciyər xəstəliyi var. COVID-19-dan sağaldı, 8 həftədən sonra yenə də qaldı orada. Fibroz dəyişikliklərin var yaranması, bu buzlu şəb, buzlu cam, interseptal qalınlaşma, bəzi hallarda traksion bronkektazlar və s. və s. Bu kimi dəyişikliklər bilmirik biz COVID-19-la bağlı idi və ya əvvəlcədən var idi, onun üzərinə COVID gəldi. Hər halda bunlar arasın hər halda bunlar arasında diferensiasiyanın aparılması çox mühüm məqamlardan biridir. Bir qədər vaksinasiya üzərində mən ə, gəlmək istərdim və bunun üzərində dayanmaq istərdim. Bütün hallarda geniş yayılmış tədqiqatlar sübut edir ki, COVID-19 olan pasiyent vaksinasiya olunmalıdır. Yəni bu mütləq qaydadır. Yeganə bəlkə də bu gün çıxış yolumuz COVID-19 bəvasından qurtarmaqda vaksinasiyada görürəm və bu qrup xəstələrin vaksinasiya almasının nə qədər etibarlı və nə qədər aktualdır. Bu gün kifayət qədər bizim informasiyamız hələ ki yoxdur, amma hər halda biz düşünməliyik ki, ən azından intersial ağciyər xəstəliyi o yerdəki COVID-19-a yoluxdu və bundan e, belə deyək, e, qurtuldu, yaşadı həyatda, vaksinasiyaya nə aparılması belə xəstələrə vacib. Ümumiyyətlə, hətta COVID-19 olmayan pasiyent, amma intersial ağciyər xəstəliyi olan pasiyentdə, hətta immun supressiv terapiyanın aparılmasına baxmayaraq belə Ya anti fibrotic terapiyanın aparılmasına baxmayaraq belə mütləq qaydada vaksinasiyanı almalıdır. Yəni bunun belə bir əks göstəricisi yoxdur. Ona görə planlaşdırılmış immunsupressiv terapiyadan ə, ə, daha çox ə, daha öncə, məsələn, mən düşünürəm bu gün əgər sistemik eritemiya ilə bağlı xəstəmiz planlayırıq ki, 2 həftəyə, 2 həftədən sonra immunsupressiv terapiyə başlayacaq o səbəbdən biz 2 həftə, hətta 4 həftə öncə daha yaxşı olardı ki, biz vaksinasiya tədbirlərini yerinə, yəni COVID-19 vaksinini biz xəstəmizə yerinə yetirək. Və bu daha məqamlıdır, nəinki vaksinasiyanı vurduqdan dərhal sonra immun supressiv terapiya aparmaq və yarana biləcək COVID-19 virusuna qarşı immunitetin qarşısını ala bilək. Yəni zəiflədə bilək. O səbəbdən də Belə vaxt intervalının gözlənməsi çox yaxşı olardı, önəmli olardı. Ümiyyətlə götürdükdə belə e, immun supressiv terapiyanın aparılıb aparılmamasına baxmayaraq bütün hallarda biz vaksinasiyanı belə xəstələrdə, intersial ağciyər xəstələrində yerinə yetirməliyik. Və sonda nəyi sizə tövsiyə edirəm? Ümiyyətlə götürdükdə belə xəstələrimizə tövsiyəmiz nə də ibarət olacaqdır. Bütün xəstələr o yerdəki intersial xəstələr adlandırılırlar. Hamsı ağır COVID-19 infeksiyasına qarşı, yəni belə risklidirlər. Bu xəstələrdə ölüm riski kifayət qədər yüksəkdir adi əhali populyasiyası ilə müqayisədə. Vaksinasiya belə deyə mümkün qədər belə xəstələrə tez aparılmalıdır. Əhalinin digər qrupları ilə müqayisədə belə xəstələr daha erkən almalıdır vaksinasiyanı, nəinki tutaq ki, hər hansı bir 45 yaşında olan, siqaret çəkən bir insandır. Tutaq ki, heç bir xəstəliyi olmayan insan. Ona görə mümkün qədər vaksinasiyanın belə insanlara tez aparılması məsləhətdir. Əgər intersial ağciyər xəstəsində COVID-19 infeksiyası inkişaf edibsə, infeksiyası, o zaman belə xəstələrin e, müalicəsi davam ettirməli. Əsasən də əsas tövsiyələrdən biri antifibrotik terapiyanın aparılması həm sistemik sklerodermialı xəstələrə, həm idiopatik pulmonar fibroz olan pasiyentlərə antifibrotik terapiyanın aparılması və davam ettirilməsi, hətta immunsupressiv terapiyanın aparılması, əksər hallarda kortikosteroidlərin və bioloji dərmanların aparılması mütləq qaydada davam ettirilməliydi. Ona görə də COVID-19 infeksiyası olurca intersial ağciyər xəstələrində baza terapiyanın aparılması davamlı olaraq və dayandırılmaması tövsiyə olunmalıdır. Bütün hallarda bunu bir qızıl qayda olaraq tətbiq etməli. Bəzi hallarda nəyi nəzərə almalıyıq? Yüksək dozada kortikosteroid alan intersitsial ağciyər xəstəliyi, tutaq ki, immunsupressiv terapiya ə, ə, təqdimatı kimi belə tə, terapiyanın həcmi azaldıla bilər müəyyən müddətə görə. Və təbii ki, bu ıı, çox aktual və bəzi bioloji dərmanlar, onlardan da biri bildiyiniz kimi rituksimab, hansı ki, infeksiya hər halda risk infeksion eventlərin riskini yüksəldə bilər patientlərimizdə və bu səbəbdən də bu preparatların seçimini edərkən mütləq həkimlərimizə ehtiyatlı olmağı tövsiyə edirəm. Mən bu gün sizə diqqətinizə görə təşəkkür edirəm. Növbəti görüşlərdə görüşmək üzrə hamınıza təşəkkür edirəm. Sağ olun. велiшa баку сити хоспиталнi спонсорлуg ла